Nə olub əsə, yaman kefsiz görsən sən. Nə sən soruş, nə mən deyim. Kefim yoxdur, çox üzgünəm. Niyə axı, nə olubdur ki? Həyat mı səni sıxır, nə problem var? Ürəyin aç deyilir, neyim var? Biz qonşu olmuşuq. Yox, yox, nə problem olas. Prosto sıxıntılarım var, qardaş, başa düşsən mi? 3 günlə qabaq uşağı göndərmişəm mağazinə ki, mağa qazet alsın. 3 günlük uşaq yoxdur, evə gəlib çıxmıbdır. Sən mənim yerimə olsan, nə qalardın? Hə, sənin sıxılma səbəbin buymuş eləmi? Sən də düz deyirsən, dana 3 gün qazet oxumasan, mən də sıxılaram. Mən nə qayda, sən nə qayda, bu nə hala qaldı, Ay, qardaş, nə oldu qadan? Ay, narahat olma, şey. Ay, nəsən narahat olma, maşından vurdum, ben səni. Ay, yox, hər şey qaydasında, narahat olma. Qadan alım, sən afanın xəstəxanaya, gəl qadan alım. Ay, ehtiyac yoxdur. Ay, ehtiyac yoxdur, maşından vurmuşam səni, gəl qadan alım. Ay, hər şey qaydasındadır, ay, ölməmişəm, hər şey qaydasındadır. Ay, yox, qadan alım, görməm, mən əyğını axsıyır, tez ol, gedəm. Ay, narahat olma, da, hər şey qaydasındadır. Narahatam, onu gör deyirəm, gəl qadan alım, sən gəl. Gələn səfərdə mən sən vurarım, əvəz olarıq da, rəşot olarıq, heç nə yoxdur. Ə, yox, qadan amsar, mən axşamlar rahat yatası döyləmi, heç olmasa sana 20 mat verim, özüm də narahat olmayım da, qadan amsar. Sən qadan amsan bu yoldan tez seç etsən. Qardaş, öldürəcəm özümü. Qardaş, etmə, eləmə, cavan oğlansan, sən nə yaşın var ki, canına qıysan? Dur, burada sürüşə burada. Belə də ki, özün biləsin. Prost adını madinə, gedim evdəkilərinə deyim ki, özün asır burada. Sən heç narahat olma, evdəkilər mənim adımı bilir. Gid işinə məşğul ol. Özdə bir sən nədir? İntihar eləyirsəcə onun belinə bağlamırlar, boğazına bağlayırlar, asırlar özünü. Sən güvə çox vermişsən, güvə mən bilmirəm nə qədər. Kesən ləxəbimi boğazıma bağlamışdım. Boğulub ölürdüm. Ona görə belimə bağlayıram. Gedişin əmək. Harada qaldı ev taksi? Başlamaq. Axşam xeyir. Sən qadan alın. Metro... Burda sən... Metro işləyir belə vaxt bilmirsən. Ay, nəftik, sən qadan alın. Sən gən ekirsən. Özü də bura Gəncədir, burda metro yoxdur. Burda avtobus işləyir. 33-dür, 1 nömrədir, 4 nömrədir. Bunlar işləyir, avtobus işləyir. Mən nəyinə gedəcəm evə? Evə nəyinə gedim mən? Heç nə, taksi ilə gedək də taksi çağırmışam. Elə mənlə bir yerdə gedərik. Əşər qədər qalım, bax, göydən qəşək qar yağır, əsil xəncər havasıdır. Bəşə gedək, bağızıqla bir qəşək xəncəriyə, yəni qəşək litirik götürüm, qardaşlərə vuraq da, nə? Yox, Natiq, sən özün bilsən ki, mən içmirəm da, nə? Gələk ən yaxşısı odur bir çay çək. Əşər qədər qalım, çay başını bırax, mıxıyaq da, nə? Bilək mıxıyaq. Yox, mənim deyil, mən içən deyiləm. Bax, belə olur da, nə bilməyə, ey həyat, ey. Nə oldu yenə?
Sən qalıram. O günə sosial şəbəkələrdə bir məlumat oxudum. Aha. Azərbaycan araq içənlər üzrə 6-cı yerdəyik. Aha. Nə olsun ki 6-cı yerdəyik? Sənin əzizlər, elə sən kimlərə görə ilk 5-liyə düşə bilmirik. Bunun üçün də elə qabağa gedə bilmirik. Keç uramla. Keçmək yoxdur, dayan. Qabarlayım hələ əlim. Bax gözəl qardaş. Hə. Biz uşaqlıqdan bəri dostuq. Hə, nə dostuq? Gəl çək günahımla. Hə, uğraşın hep bağışlamaq, hə. Hə, bir aydı mən mağazla yumurtalı deyirəm, hə. O töğü yumurtalarını yoxlayacaq, hə? Məcbur idim. Mən mağaz yumurtası yiyə bilmirəm, ancaq kət yumurtası yiyirəm. Yaxşı, bəy yaxşı, mağaz yumurtası yemirsən, yumurtaları oğlayırsan. Və o damdan erkək dananı kimi oğlayıb, hə? Hə? Yoxsa yaxtacam səni. Hocam, sen benim düşmanımsın. Yaxşı, nasıl öldürürsen? Aha. Hiç olmazsa son arzumu yerine yetir. Ha, yaxşı işte, o boyda dostluk eləmişdi, o boyda illerini tatlı koydu. Son arzunu de görüm. Beni öldürdükten sonra, ben arvadım yanına bastır. Ha, yaxşı, problem yoktu, davay getdin. Ay, daha önce ölmeyeyim. Sen evli diyorsan axı. Vay, haqqı ya, mən evli deyiləm. Heç də tələsmirəm olsun, mən gedim evlənim, sonra öldürərsən. Yaxşı mı qadın? Gəlin görəyim, Umbermax, qılablı. Safos Zami, qılablı. Umbermax, bir manatdan gəlin görəyim. Deyirəm ki, bir nəfərim çatmır. Amma yalan deyirəm, heç bir nəfərim də yoxdur. Bu nə də səhər tezdən bir manatın yiyəsi olmamışam. Nə də bir dənə klinik gəldi deyə. Şəhərin parasına deyirsiniz bir manatdan, gəlin. Həmkir axtavazları, yevlaq axtavazları. Aha, deyə bir dəfə gəldi. Sağ qardaş. Aleyküm salam, qadam, aleyküm salam. Qardaş, sən boşsan? Hə, qardaş, boşam. Səhərdən bir manat çıxdı eləməmişəm. Hə, qardaş. Mən də boşam. Bu işsizlik bizi öldürək, nədir qardaş? İş tapmaq lazımdır. Hə, sənin sıxılma səbəbin buymuş, eləmi? Hə, sən də düz deyirsən, sənə 3 gün qazet oxumasan, mən də sıxılaram. Hə, mən də hayda sılmadım. Pul. Nə qarsan? Yox, yox, ona problem olmaz. Prosto, sıxıntılarım var, qardaş, başa düşsən mi? 3 gün bundan qabaq uşağı göndərmişəm mağazına ki, mağa qazet alsın. O da 3 gündür, uşaq gəlib çıxmıyor. Yox, deyək, uşaq yox, deyək. 3 gündür gəlib çıxmıyor, deyək, gəlmiyor. 3 gündür uşaq yoxdur, evə gəlib çıxmıyordu. Sən mən yerim olsan, nə qarardın? Evdə yox, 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 belə sıxılmaq deyəndə. Bir sənə tərqə qar. 3 gün bundan qabaq uşağı göndərmişdim qazeti almağa. Təzələn, gün mən biləsində güldürsün. Sən mən yerim olsan, sıxılmarsan, üzülmərsən, yox, iyi, bunu hiç sıxılmam ki, yox, sos problem var, da dedin. Deyim, mən nə olur de görürüm. Bunu ne iyi kötü, ha? Yox, iyi. Bakın, o yeri gülmem. Yox, iyi, yox, nə? Onun kimi daş. Niyə, nə olur ki, nə problem var? Ürəyin açı deyənim var. Həyat mı sıxır səni? Biz qonşu olmuşuq, iyi, deyənə görürüm. Gülmə, mənə. Burdumu silər, yanlış mı? Niyə axı, nə olubdur ki? Həyat mı səni sıxır, nə problem var? Ürəyini aç deyilən neyim var? Biz qonşu olmuşuq. Niyə üzülürsən, niyə sıxırsan? Ürəyini aç deyilən var, nə olub ki? Nə dərdin var, həyat mı səni sıxır? Biz qonşu olmuşuq, nə olub, niyə üzülürsən? Ürəyini aç deyilən, dedəsən.
Ha niye en olup ki? Yüreği nasıl denem bak. Ha kimi de acatıyor bak. Sizi acatıyor bak. Ha ne olup en ne? Yok sen. Ha ne olup en yüreği nasıl kü... Hadi gel. Sen falan kastakan et. Gel kadın alım. Ay ihtiyaç yoktu. Hadi ihtiyaç yoktu. Maşından vurmuşam sen. Gel kadın alım. Bir şey olmaz. Ha ölmemiş ama her şey kadın alım. Ay yok kadın alım. Görmüş sen bize ayak şey. Hey. Salam aleyküm kadın.